Azərbaycanda deputatlığa namizəd münaqişə etdiyi şəxsə bıçaqla xəsarət yetirməkdə şübhəli bilinir. Hadisə Sumqayıt şəhər Hacı Zeynalabdin qəsəbəsi Cabir Novruz küçəsində qeydə alınıb. Məlumata görə Sumqayıt şəhər sakini 1989-cu il təvəllüdlü Talih Sakitoğlu Məmmədov, münaqişə zəminində 1974-cü il təvəllüdlü Cavadov Nazir Ağacavadoğluna bıçaqla xəsarət yetirib. Yaralı dərhal Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Bildirək ki, Talih Məmmədov 46 saylı Sumqayıt 5-ci seçki dairəsindən deputatlığa namizəddir. Sumqayıt tibb mərkəzinə yaralının vəziyyəti ilə bağlı da açıqlama verilib. Sorğunuza cavab olaraq bildirdi ki, 1974-cü il təvəllüdlü kişi cinsi şəxs 30.07.2024-cü il saat 22.15 radələrində Sumqayıt tibb mərkəzinin təcili tibbi yardım xəstəxanasına daxil olub. Sol döş boşluğunun daxilinə keçən kəsilmiş deşilmiş yarası diaqnozu qoyulan şəxs cərrahi əməliyyat olunub. Reanimasiyaya yerləşdirilən pasientin vəziyyəti orta ağır qiymətləndirilir. Qeyd edək ki, hadisəni törətməkdə şübhəli bilinən Talih Məmmədov barəsində cinayət işi açılıb. Faktla bağlı Sumqayıt şəhər polis idarəsində araşdırma aparılır. Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Bugün informasiya proqramı üçün.